Salam əziz tələbələr, bugün biz sizinlə növbəti dərslərdən birində görüşürük. Bugünkü mövzumuzun adı muxtariyyətin anlayışı, formaları və xüsusiyyətləridir. Mövzu sizə iki sualdan ibarət şəkildə təqdim olunacaq. Birinci sual muxtariyyətin anlayışı, formaları və xüsusiyyətləri, ikinci sual isə Naxçıvan Muxtar Respublikasının hüquqi statusudur. Muxtariyyət sözü ərəb sözüdür, mənası müstəqillik deməkdir. Yəni, dövlətin ərazisində müstəqillik əldə etmiş qurum özünün hökumətini yarada və öz qanunlarını qəbul etməyə imkanına malik ola bilər. Hüquq ədəbiyyatlarında muxtariyyət geniş və dar mənada izah olunur. Geniş mənada muxtariyyət dedikdə, dövlətin öz ərazisində bir və ya bir neçə hissəyə müstəqilliyin verilməsi başa düşülür. Dar mənada muxtariyyət dedikdə isə, müstəqillik əldə etmiş ərazi yalnız yerli məsələlərin həlli ilə bağlı qanunlar qəbul etmə imkanına malikdir və yaxud yalnız yerli məsələləri həll etmə imkanına malik olduğu üçün onlara xüsusi müstəqillik tanınır. Həmçinin muxtariyyətlə bağlı onun bir neçə növü fərqləndirilir. Buna biz şəxsi muxtariyyət, korporativ muxtariyyət, inzibati muxtariyyət və s. misal göstərə bilərik. Lakin daha çox hüquq ədəbiyyatlarında muxtariyyət iki növləri dedikdə onu iki yerə bölürlər. Milli mədəni və milli ərazi muxtariyyəti. Milli mədəni muxtariyyət dedikdə, etnik qrupların, milli azlıqların, təbii ki, dağınıq və pərakəndə halda yaşayan etnik qruplardan, milli azlıqlardan söhbət gedir. Onların yaratdıqları elə bir qurum başa düşülür ki, onlar öz seçdikləri məşvərətçi səsə malik olan nümayəndələri vasitəsilə bütün dövlət orqanlarında dil, milli mənəvi dəyərlər, mədəniyyət məsələləri ilə bağlı problemlərini həll etmə imkanına malik olurlar. Bu cür muxtariyyətə Moldovada qaqauzların yaşadığı muxtariyyəti misal göstərmək olar. Milli ərazi muxtariyyəti isə milli mədəni muxtariyyətdən tamamilə fərqlənir və onun iki növü göstərilir. Siyasi muxtariyyət və inzibati muxtariyyət. Siyasi muxtariyyət dedikdə dövlətin ərazisində muxtariyyət əldə etmiş, müstəqillik əldə etmiş elə bir qurumdan söhbət gedir ki, həmin qurumun özünün qanunvericilik hüququna malik olan bir palatalı orqanı, parlamenti olur. Lakin bu siyasi muxtariyyətə malik olan muxtar dövlətlərin heç də özünün vətəndaşlığı olmur. Onlar vahid dövlətin vətəndaşlığı prinsipi əsasında mövcud olurlar. Həmçinin onların məhkəmə sistemi də dövlətin ümumi vahid məhkəmə sisteminin tərkib hissəsi kimi çıxış edir. Deməli, əgər biz muxtar dövlətlərə fikir versək, dünya təcrübəsində görərik ki, çox nadir hallarda siyasi muxtariyyət əldə etmiş muxtar dövlətlərin öz konstitusiyası olur. Lakin Azərbaycan Respublikasının tərkibində mövcud olan Naxçıvan Muxtar Respublikası öz konstitusiyasına malik olan dövlətdir. Bizim növbəti sualımız Naxçıvan Muxtar Respublikası olduğuna görə mən təbii ki, Naxçıvan Muxtar Respublikasına məxsus olan siyasi muxtariyyəti sizə izah edəcəm. İnzibati muxtariyyət isə siyasi muxtariyyətdən fərqlənir. Belə ki, inzibati muxtariyyətdə muxtariyyət əldə etmiş qurumun hər hansı qanunu qəbul etmək hüququ olmur. Yəni, onlara qanunlar qəbul etmək hüququ tanımır. Yalnız bəzi məişət xarakterli məsələlərin həllində onlar, yəni bu tip yerli məsələ ilə bağlı müəyyən normativ hüquqi aktlar qəbul edə bilərlər. Beləliklə, mövzumuzun ikinci sualı Naxçıvan Muxtar Respublikasının hüquqi statusudur. Naxçıvan Muxtar Respublikasının hüquqi statusu 1921-ci il 16 mart tarixli Moskva müqaviləsi və 1921-ci il, yenə də həmin ildə 13 oktyabr tarixli Qars müqaviləsi ilə müəyyənləşir. Lakin 1921-ci il 16 mart tarixindən 1990-cı il 17 noyabr tarixinə qədər Naxçıvan Muxtar Respublikasının adı müxtəlif cür dəyişilmişdir. Yəni, bu illərdə biz ona Naxçıvan Muxtar Sovet Sosialist Respublikası, Naxçıvan Diyarı, həmçinin Naxçıvan Muxtar Respublikası adı altında rast gələ bilər, adı kimi, yəni onunla qarşılaşa bilər. Nəhayət 1990-cı il 17 noyabr tarixində Naxçıvan Muxtar Respublikası adlandırılmışdır.
Həmçinin Sovet dövlətinin tərkibində olan illərdə Naxçıvan Muxtar Respublikasının 3 konstitusiyası qəbul edilmişdir. 1926, 1937, 1978-ci illərdə Naxçıvan Muxtar Respublikasının Sovet konstitusiyaları qəbul edildi. Lakin 1998-ci il 29 dekabr tarixində isə Naxçıvan Muxtar Respublikasının bu gündə qüvvədə olan demokratik konstitusiyası qəbul edildi. Yadda saxlamaq lazımdır ki, Naxçıvan Muxtar Respublikasının konstitusiyası Azərbaycan Respublikası konstitusiyasının tərkib hissəsidir. Həmin konstitusiyaya görə Naxçıvan Muxtar Respublikasında hakimiyyətin bölünməsi prinsipi əsasında təşkil edilir. Burada qanunvericilik hakimiyyəti Ali Məclis tərəfindən həyata keçirilir. İcra hakimiyyəti Naxçıvan Muxtar Respublikası Nazirlər Kabineti tərəfindən həyata keçirilir. Məhkəmə hakimiyyəti isə Naxçıvan Muxtar Respublikasının məhkəmələri tərəfindən həyata keçirilir. Naxçıvan Muxtar Respublikasının qanunvericilik orqanı Ali Məclisdir. Ali Məclis 45 deputatdan ibarət tərkibdə 5 il müddətinə səlahiyyətlidir. Yəni hər 5 ildən bir noyabr ayının ilk bazar günü Naxçıvan Muxtar Respublikasında qanunvericilik orqanı, yəni Ali Məclisdə seçkilər keçirilir. Seçkilərin nəticəsi Naxçıvan Muxtar Respublikasının Ali Məhkəməsi tərəfindən elan olunur və seçkilərin nəticəsi elan olunduqdan sonra 31 deputatın səsi təsdiq olunarsa, bir həftə sonra artıq yeni Naxçıvan Muxtar Respublikasının yeni seçilmiş Ali Məclisin ilk iclas günü müəyyən olunur. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi ildə 2 növbəti yaz və payız sessiyası vasitəsilə fəaliyyət göstərir. Lakin burada növbədən kənar sessiyada çağırmaq olar. Bunun üçün Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 16 deputatının, Ali Məclis sədrinin öz təşəbbüsü, Azərbaycan Respublikası Prezidentinin və Azərbaycan Respublikası Milli Məclisinin təşəbbüsü tələb olunur. Naxçıvan Muxtar Respublikasında Ali Məclisin üzvü olmaq üçün, yəni deputat olmaq üçün Azərbaycan seçkidə iştirak etmək hüququna malik olan hər bir Azərbaycan vətəndaşı öz namizədliyini irəli sürə bilər. Təbii ki, ikili vətəndaşlıq olmamalıdır, digər dövlətlər qarşısında öhdəliyi olmamalıdır. Və bu halda, yəni bu deməli bu halda onlar öz namizədliyini Ali Məclisə irəli sürə bilərlər. Deputat sözü serb sözüdür və elçi göndərilmiş deməkdir. Deputat xalqın adından danışa biləcək, xalqın seçdiyi səlahiyyətli nümayəndələrdir. Deputatın fəaliyyətini yaxşılaşdırmaq məqsədi ilə ona indemnitet və immunitet tanınır. Deputatın indemniteti onun sərbəst fikir söyləmə bacarığıdır. Yəni, onu heç kim fəaliyyət müddəti ərzində sərbəst fikir söylədiyinə görə məsuliyyətə cəlb edə bilməz. Deputatın immuniteti isə onun toxunulmazlığıdır. Yəni, öz səlahiyyət müddəti ərzində deputatın toxunulmazlığı mövcuddur. Deputatın toxunulmazlığına aşağıdakı, yəni indi qeyd edəcəyim şərtlər olduqda xitam verilə bilər. Yəni, özü imtina etdikdə, seçkilərin nəticəsində saxtakarlıq faktı aşkar olunduqda, həmçinin Azərbaycan vətəndaşlığından çıxdıqda və ya digər dövlətin vətəndaşlığını qəbul etdikdə, etik davranış qaydasını kobud surətdə pozduqda, həmçinin elmi pedagoji yaradıcılıq fəaliyyəti istisna olmaqla digər fəaliyyətlərlə, ödənişli fəaliyyətlə məşğul olduqda, bu hallarda onun səlahiyyətinə xitam verilə bilər, lakin deputat səlahiyyətinə xitam verilmənin xüsusi qaydası var. Belə ki, Naxçıvan Muxtar Respublikasının prokurorluğunun təbii ki, təqdimatı ilə onun səlahiyyətinə Ali Məclisdə sadə səs çoxluğu ilə qəbul edilmiş qərar nəticəsində xitam verilir. Bəs görək, Naxçıvan Muxtar Respublikasında qanunların qəbul edilmə prosesi necə həyata keçirilir və yaxud qanunvericilik təşəbbüsü hüququnun subyektləri kimdir? Naxçıvan Muxtar Respublikasında qanunvericilik təşəbbüsü hüququna malik olan subyektlər, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin deputatları, Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti və Naxçıvan Muxtar Respublikasının Ali Məhkəməsidir. Bu subyektlər, yəni bu təşəbbüskar subyektlər hazırladıqları qanun layihəsini 2 ay ərzində Naxçıvan Muxtar Respublikasının Ali Məclisində müzakirəyə çıxarırlar, səsə qoyurlar. Müzakirənin nəticələri bitdikdən sonra qəbul edilmiş qanun imzalanmaq üçün Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədrinə göndərilir. Əvvəla qeyd edim ki,
Həmin müzakirə üçün müəyyən olmuş 2 ay müddəti, əgər həmin qanun layihəsi təcil elan olunubsa, bu 20 günlə əvəz olunacaqdır. Və onun müzakirəni bitdikdən sonra Ali Məclisin sədrinə göndərilməsi üçün müəyyən olmuş müddət bu 10 gün ərzindədir. Əgər təcili elan olunubsa, 24 saat ərzində Naxçıvan Muxtar Respublikasının Ali Məclisin sədri tərəfindən imzalanacaqdır. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri ölkənin ali vəzifəli şəxsi hesab olunur. Həmin sədr Ali Məclisin özü tərəfindən seçilir və daima Ali Məclisə hesabat verir. Naxçıvan Muxtar Respublikasının Ali Məclisin sədri olmaq üçün seçkidə iştirak etmək hüququna malik olan, ikili vətəndaşlığı olmayan, digər dövlətlər qarşısında öhdəliyi olmayan hər bir Azərbaycan vətəndaşı öz namizədliyini irəli sürə bilər. Naxçıvan Muxtar Respublikasında hakimiyyət qolu, biz dedik ki, hakimiyyətin bölünməsi prinsipi əsasında həyata keçirilir və icra hakimiyyəti Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinə mənsubdur. Nazirlər Kabineti tərəfindən həyata keçirilir. Naxçıvan Muxtar Respublikasının baş nazirini Azərbaycan Respublikası Prezidentinin təqdimatı əsasında Ali Məclis özü təyin edir və baş nazir olmaq üçün də seçkidə iştirak etmək hüququna malik olan ali təhsil illi, ikili vətəndaşlığı olmayan, digər dövlətlər qarşısında öhdəliyi olmayan şəxs öz namizədliyini irəli sürə bilər. Naxçıvan Muxtar Respublikasının baş naziri Nazirlər Kabinetini yaradır və daima Nazirlər Kabinetinin iclasına özü rəhbərlik edir. Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti ümumi qaydalarla bağlı qərarlar və digər hallarda sərəncamlar qəbul edir. Naxçıvan Muxtar Respublikasında məhkəmə hakimiyyəti Naxçıvan Muxtar Respublikasının məhkəmələri həyata keçirir. Həmin məhkəmələr, mən bayaq siyasi muxtariyyatı izah edərkən dedim ki, muxtariyyat əldə etmiş dövlətlərin siyasi muxtariyyatından təbii ki, söhbət gedir. Dövlətlərin məhkəmə sistemi həmin dövlətin vahid məhkəmə sisteminin tərkib hissəsi kimi çıxış edir. Ona görə də Naxçıvan Muxtar Respublikasının məhkəmələri Azərbaycan Respublikasında məhkəmə hakimiyyətini həyata keçirən məhkəmə hakimiyyətinin tərkib hissəsi kimi çıxış edir və ədalət mühakiməsini dəqiq, qərəzsiz, vicdanlı şəkildə həyata keçirməyi öz prioritet məsələsi kimi qarşıya qoyur. Naxçıvan Muxtar Respublikasının statusu bugünkü gündə həmçinin 1995-ci il 12 noyabr tarixində qəbul edilmiş Azərbaycan Respublikası Konstitusiyasının 8-ci fəsli və 134-141-ci maddələrində də verilmişdir. Konstitusiyamızın 134-cü maddəsinin 1-ci bəndində deyilir ki, Naxçıvan Muxtar Respublikası Azərbaycan Respublikasının tərkibində muxtar dövlətdir. Həmçinin həmin normada göstərilir ki, Naxçıvan Muxtar Respublikası Azərbaycanın ayrılmaz hissəsidir. Uşaqlar, Naxçıvan Muxtar Respublikasında qəbul edilmiş qanunvericilik sisteminə daxil olan aktlar aşağıdakılardır. İlk olaraq Naxçıvan Muxtar Respublikası Ali Məclisinin qəbul etdiyi qanunlar, Naxçıvan Muxtar Respublikası Muxtar Respublikasının ali vəzifəli şəxsi olan Ali Məclis sədrinin qəbul etdiyi fərmanlar, Nazirlər Kabinetinin qəbul etdiyi qərar və sərəncamlar Naxçıvan Muxtar Respublikasının qanunvericilik sisteminin tərkib hissəsidir. Yadda saxlamaq lazımdır ki, bu qanunlar, qanunverici sisteminin tərkib hissəsi olan qanun qüvvəli aktlar əlbəttə ki, Azərbaycan Respublikası Konstitusiyasına və ümum Azərbaycan qanunverici sisteminə zidd olmamalıdır və təbii ki, zidd deyil. Beləliklə, uşaqlar, bizim bugünkü mövzumuz bu qədərdir və çox mən güman edirəm ki, siz mövzunu yaxşı mənimsəyəcəksiniz və inşallah növbəti dərslərimizdə, dərsimizdə görüşərkən mövzu ilə bağlı suallarınızı mənə istiqamətləndirəcəksiniz. Sağ olun, gələn dəfə görüşənədək.